Hər gün demək olar ki, qətl hadisələri barədə xəbərlərimiz olur. Bu həftə xatırlayırsınız da Gəncədə 9-cu sinif şagirdinin öz həmyaşıdını, bir gün sonra isə paytaxtda 11 yaşlı oğlan öz anasını bıçaqladı. Birinci hadisədə ölüm olmasa da digərində oğul ana qatilinə çevrildi. İki ay öncə isə Qazaxda 11-ci sinif şagirdi məktəblini bıçaqladı. Təbii ki, ard-arda baş verən belə hadisələr vəziyyətin ciddiliyindən xəbər verir. 9-cu sinif şagirdi axı niyə soyuq silaha əl atsın? Bıçaqla oynamaq onlar üçün belə nə asandı və ən əsası yeniyetmələr niyə belə agresiv olublar? Uşaqlara uşaq yaşda telefonlar alınıb verilir, sosial şəbəkələrə girir. Yəni, valideyn tərəfindən nəzarət olunmur o sosial şəbəkələrə girməyə, hara girdi, neynədi. Yəni, məktəbdən çox şey qaynaqlanır ki, müəllimin əl-ayağını yığıblar bir yerə. Valideynimiz həmişə müəllimin tərəfini tutub, amma indi tamam tərsinə bir şeydir, əksinə bir şeydir. Ona görə də uşaq özünü çox sərbəst hiss edir. Uşaqlara belə deyə şiddətə yönümlü olaraq psixoloji tərbiyə edirlər. Valideynlərdən asılıdır. Deyir, uşaqlarını aparsınlar, psixolog aparsınlar. Görürlər ki, uşaq narahatdır. Yola getmirlər, uşağı psixolog aparmalıdır. Mütəxəssislər də bildirir ki, uşaqların, yeniyetmələrin psixoloji vəziyyəti izlənilməlidir. Yeniyetməlik dövrü insanın ən çətin psixoloji mərhələlərindən hesab olunur. Buna görə də bu vaxtlarda onlarla dost, sirdaş olmaq uşaqların gələcəkdə şəxsiyyət kimi formalaşmasına təsir göstərir. Bəzən valideynlər övladlarına o qədər qadağa qoyurlar ki, nəticədə bu onların aqressivləşməsinə səbəb olur. Risk qrupuna daxil olan uşaqlarla iş ilk ibtidai siniflərindən başlasa artıq bu həddə gəlib çıxa bilməz. Xüsusən də yeniyetmə yaşlarında uşaqlarda aqressiyalarını idarə edə bilməmə, əsəb partlamaları olur ki, bu partlama zamanı hətta o qədər hadisələrlə rastlaşırıq ki, 15 yaşında bu cinayəti törədirsə, bu demək deyil ki, bu 15 yaşında yaranıb. Yəni 7 yaşında, 6 yaşında heyvanları əziyyət verməyi sevən uşaqlar, yaşlılarına əziyyət verməyi sevən uşaqlar, məktəb vaxtı bu tip davranışlar, bağça vaxtı bu tip davranışlar üzə çıxmağa başlayır. Evdən əlavə məktəblərdə də şagirdlərin psixoloqlarla işi düzgün qurulmalıdır və bu məsələdə məktəb psixoloqlarının üzərinə böyük məsuliyyət düşür. Hazırda isə bu sahədə vəziyyətin normal olduğunu deyə bilmərik. Statistikaya görə ölkə üzrə 4432 məktəbdə ümumilikdə 2900 psixoloq fəaliyyət göstərir. Hətta bəzi təhsil ocaqlarında bu işi görənlər belə yoxdur. Sanki məktəb psixoloqu məktəbdə olan bütün təhsil alanların, yəni şagirdlərlə birə-bir seans aparmalıdır. Əgər belə olsa, bir məktəbə deyək ki, 500 nəfər təhsil alan varsa, iki psixoloq da azlıq edəcək. Ki, məktəb psixoloqunun işi məktəbdə psixoloji mariflənmə işini aparmalıdır, psixoloji müayinə işini aparmalıdır, psixoloji diagnostika işini, psixoloji konsultasiya işini. Sağlamlıq imkanları məhdud olan uşaqlarla da xüsusi olaraq çalışmaq lazımdır. Burada psixoloji konsultasiya aparılan işin yalnız bir istiqamətidir. Zamanında müdaxilə eləməliyik, uşaqlarımızın əsəb növbətlərini lap kiçik yaşdan kapris kimi, ay ərkönlük kimi qiymətləndirməməliyik. Bunu kiçik vaxtında düzətsəydi, bu yaşlarına şey, o bugün o aqressiya bizə də yönəlməz. İnformasiya əsrində yaşayırıq və hər şey o qədər sürətlə inkişaf edir ki, bəzən buna yetişə bilmirik. Bütün hallarda zamanında görülən iş gələcəkdə bəhrəsini verəcək. Söhbət uşaqlardan, gələcəyimizdən gedirsə, burada heç bir bəhanəyə yer yoxdur. Fəhmin Vüqaroğlu, Şamo İsmayılov, Südabə Sabirqızı, ARB Xəbər.